Gənclər və İdman Naziri Azad Rəhimov komaya düşüb. Biqaz Unikal Orqa istinadən xəbər verir ki, 4 aydır işə çıxmayan Azad Rəhimovun səhhətində ciddi problemlər yaranıb. O, təcili Abuşa aparılıb. Orada nazirə ağciyər xərçəngi və qaraciyər serrozu diagnozu qoyulub. Cərrahi əməliyyat olunan Azad Rəhimovun vəziyyəti pisləşib və komaya düşüb. Hazırda komada olan nazir Abuşda xəstəxanaların birindədir və 4 aydır ki, öz səlahiyyətlərini yerinə yetirə bilmir.